بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. İlk öncə qardaşımızı, onun ailəsini təbrik edirəm, yaxınlarını təbrik edirəm, evlilik münasibəti ilə. Allah subhanahu istəyirəm ki, Allah təala onların evliliyinə bərəkət versin, onları xeyr üzərində birləşdirsin. Həmçinin Allah təala istəyirəm ki, Allah təala onları bütün dünya və axirət şərlərindən qorusun, o bu evliliklərini dünyalar və axirətlər üçün xeyr etsin. Həmçinin Allah təala istəyirəm ki, Allah təala onlara cənnətə girməyə səbəb olacaq zürriyyət nəsib eləsin. Evlilik doğrudan da çox böyük bir məsuliyyətdir. Ümumiyyətlə, hər bir kəsin həyatı məsuliyyətlərdən ibarətdir. Bütünlükdə insan həyatı məsuliyyətlərdən ibarətdir. Həddi buluğa çatandan ta ölənə qədər. Əcizində Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun buyurur. Hər kəs məsuldur və hər kəs məsul olduğu işdən sorumludur. Və insanların məsuliyyətləri müxtəlifdir. Kimi özündən məsuldur, evlənəndən sonra artıq ailəsindən məsuldur, övladlar onsa övladlardan məsuldur, valideynlərlə münasibətinə görə məsuldur, işdə işindən məsuldur. Hər bir vəzifə sahibi öz vəzifindən məsuldur. Çoban öz çobançılığı ilə məsul olduğu işdən və rəhbər də rəhbərliyi etdiyi işdən məsuldur. Hər kəs. Amma məsuliyyətdən qaçmaq doğru deyil. Doğru olan məsuliyyəti düzgün yerinə yetirməkdir. Evlilik məsuliyyətlərinin kimsə ağır olduğunu eşidib, evlənməkdən qaçmasın. Əksinə, evlənmək əmr olunur. Peyğəmbərimiz tərəfindən Allahın salavatı və salamı olsun. Lakin insan məsul olduğu işi doğru düzgün yerinə yetirsin ki, qiyamət günü üzü ağ olsun. Və evlilik ona görə ağır, dərin məsuliyyətdir ki, təmas davamlıdır. Və qarşı tərəf qadındır. Dostluqda, yoldaşlıqda, işdə və s. fərqlidir. İş saatı var, bəlli saat, getdin, gəldin, iş bitdi. İşi gördün, məsuliyyəti yerinə yetirdin, sonunda maaşı aldın. Evlilik davamlıdır. Gecəsi, gündüzü, hər an məsuliyyətdəsən. Bir də qarşı tərəf qadındır. Eyni cins deyil. Eyni cins, yəni kişilər deyilən sözün qəbul olunması baxımından daha rahatdır. Və qarşı tərəfin də durumunu sən tam anlaya bilmirsən heç vaxtı. Onun çəkiklərini çəkə bilmirsən. Yəni sözümüzdə ki, qarşı tərəf qadını aşağılamaq deyil. Amma uyğunsuzluq var ortada. Bir-birini başa düşmək baxımından. Yalnız əgər kimə Allah Taala salihə qadın nəsib edərsə, və Allah da istəyir ki, hər birimizi və hər bir müsəlmanı nəsib eləsin, Allah Taala bizim zövcələrimizi islah eləsin və haqq üzərində sabit eləsin. Kimə əgər Allah Taala salihə qadın nəsib edərsə, onun işlərinin yarısı tamamdır. Hədisində buyurur Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, kimə əgər salihə zövcə nəsib olarsa, onun dininin yarısı tamamdır. Digər yarısı ilə maraqlansın, digər yarısı ilə məşğul olsun. Amma salihə qadın nəsib olarsa, əgər qadın salihə deyilsə, biz özümüzdə nə gündəyik ki, qadınları da məhlə nəsələ biləyək, öz halımıza baxsaq və qadınların halına baxsaq və qarşı tərəf sənin sözü sənin dediyin kimi başa düşməyə biləcək birisidir, sən də onun halını, durumunu
həmişə doğru düzgün anlamırsan, ağrılı günləri var, çətin günləri var, hamilə günləri var, südəmizdirən günləri var, aylıq xəstəlik günləri var. Sənin üçün çox adi, rahat görünən bir iş onun üçün bir dağ kimi görünə bilər. Amma sən onu tələb edirsən, məsələn. Hətta bir şeyximizin kəlməsi yadındadır. Bir qadın, məsələn, aylıq xəstəlik günlərindən ən yaxşı salih bir qadın ola bilər ki, aylıq xəstəlik günlərində bir deyəsən, mənə bir stəkan su ver, gətirsin stəkanı sənə başı olursun. İnsan bəzən belə acıları, əziyyətləri ola bilir. Amma çox vaxtı özlərini o yerə qoyanlar da çoxdur. Yəni, acısı olmayanda özünün acılı kim göstərib, söz başa düşməz deyilənlərdə sayı çoxdur yəni. Bu da salihə olmayanlara aiddir. Ona görə evlilik ağır məsuliyyətdir, çətin məsuliyyətdir. Onu düzgün qarşılamaq, düzgün yola vermək, bunun üçün səbrə ehtiyac var. Öz nəfsinlə mücadiləyə ehtiyac var. Allah Rəsulu ona Allahın salavatı və salamı olsun buyurur ki, qadından bir pis görəndə onun yaxşılarına görə onu bağışla. Əf elə. Bir kişiyə ola bilsin, bir xətasın, deyəsən ki, bu məsələdə sən xəta etmişsən, o anlasın, sənə başa düşsün. Tövbə etsin, ya üzr istəsin, peşman olsun etdiyindən. Eynisini qadına deyirsən, o sənin xətaları vaxtlarına başa. Səndə də var, səndə bu var, məsələn. Maalesef bugün bu xasiyyət kişilərdə də çoxdur. Və yaxud da hansı bir xətasını deyirsən, tövbə etmək əvəzinə, özünə bəraət qazandırmağa yollar axtarmaq. Və s. kimi yüzlərlə misallar çəkmək olar. Və hər birimiz də əslində, təbii ki, evli olanlar bunun içindəyik. Gecə, gündüz bunu görürük, yəni misal çəkməyə çox da ehtiyac da yoxdur. Amma təbii ki, birinci islaha özündən başlamalısan. Birinci, özündən başlamalısan. Səhvlər deyərdilər ki, bizlər bir günah edəndə onun əsər əlamətini minimizdə və ailəmizdə görərdik. Yəni, asiliklərlə. Həmçinin Allah Tala Quranda buyurur ki, başımıza gələn əməllərimizin uc vaxtındandır. Hər istər kişi olsun, istər qadın olsun, birinci özünü qınamalıdır. Birinci özünü islah etməyə çalışmalıdır. Bu məsuliyyəti düzgün yerinə yetirmək üçün birinci öz üstündə çox çalışmalısan. Zaten sənə lazımdır çalışmaq üstündə. Çünki hər bir işə görə məsulsan Allah qarşısında. Amma bu ağır məsuliyyət ona görə daha çox. Öz üstündə çalışmalısan, özün islahı ilə hər addımında, hər sözündə, hər hərəkətində baxmalısan ki, bu Allah Rəsulunun sünnəsinə uyğundur, yoxsa yox. Çox insanlar bu məsələdə aldanırlar. Çox insanlar bu məsuliyyət məsələsində aldanırlar. Həm dünyaya uymaqla, nəfsinə uymaqla, şəhvətinə uymaqla, qarşı tərəfi bacarmadığını yükləməklə, bu qadına da aid deyil vaxtda. Öz bu məsuliyyətində çox insanlar aldanır və qarşı tərəfə zülm eləyir. Və bəzən də fikirləşir ki, mən nə etmişəm ki, başıma gəldi. Özünü heç nə etməmiş kimi sayır. Güya heç bir şey eləmir. Günahı yoxdur. Baxmır ki, düşünmür ki, ən böyük haqlardan biri də insan haqlarıdır. Allah Subhanahu Taala bizləri hər bir kəs, yəni insan haqqı ilə də məsul edir. Və xüsusən də o ailə olsun. Allah Taala qadını sənə kölə olaraq verməyib. Hətta köləyə belə sən ixtiyar sahibi deyirsən ki, tam istədiyin kimi rəftar edirsən. Allah Rəsulu ona Allahın salavatı salam olsun buyurur ki, hədisində kölənizə bacarmadığı işi buyurmuyun. Əgər buyursun, ona kömək edin. Quldur, satın almışsan, sənin mülkündür. Lakin onun bacarmadığını onu yükləyə bilməzsən. Əgər onu məsul etsən, bacarmadığı işlə ona gərək kömək edəsən. Amma bu sənin qadınındır. Sən onun gündəlik tələbatlarını istəyirsən, yemək kimi, içmək kimi, təmizlik kimi, ailə yaxınlığı kimi və s. Necə onu köbdür rəftar edəsən, necə onun haqlarını tapdalayasan.
Amma eynisinin qaç qat artığı bu misalın aiddir qadınlara. Çünki onlar daha çox haqlara girirlər. Daha çox haqq tapdalayırlar. Düşünmür ki, öz işi özünə çox görkür. Bunu çox rast gələrsiniz, xüsusən bu son zamanlar WhatsApplarda filanlarda. Qadının işi ağırdır, qadın məsuliyyəti ağırdır, evdə bir sürü işlər var ki, gözə görsənmir, doğrudur. İş var, çoxdur, amma kişinin işinə bərabər ola bilməz. Çünki Allah-Tala kişini köl bayır işləri də məsul edir eyni vaxtda. Elə bircə düşünsəz ki, kişiyə cihad fərz vacibdir əmr olunanda, qadıma evdə kifayətdir, heç davamını düşünməsin. İnsan döyüşə gedir, top tüfəng qılınc qarşısına gedir. Allah subhanahu bunu qadına buyurmur ki, kişiyə buyur. Gündəlik işləmək, qazanmaq, almaq, gətirmək. Yəni, bu hansı qadının gözündə əgər küçümsənirsə, aşağı sarırsa, o qadın getsin, biraz özünün islahı ilə məşğul olsun hələ bu mövzuda. Və Allah subhanahu taalanın kişiləri qadınlarına üstün etməyinin üstünlüyü fərqi də kişinin infaq etməyidir, xərcləməyidir. Amma nəfs üstün gələndə nə olur? Ömrü boyu yaxşılıq eləyənin aqibəti, sonu səndən ömrü boyu xeyri bir şey görməmişəm. Qadın da gələk çalışsın ki, o qismə, o sinifə aid olmasın. Nəfsini islah eləsin. Allaha itaətdə, ərinə itaətdə, sonra həmçinin Allaha asi olmayan işlərin hamısında. Qadın gərək qadının gözündə əri əzəmətli olsun həmişə. Həmişə onu ucada, yüksəkdə görsün. Əgər bir qadın öz ərini yüksəkdə görmürsə, Allahın üstünə qadınlar var ki, özlərini ərlərindən də, hər kəsdən də yüksəkdə görürlər. Amma bir qadın, əgər ərinin bu cür qədir qiymətini bilmirsə, o ailə çətin davam eləsin. Qadın bilsin, gərək Allah subhanahu taala onun ər neyməti verməklə, yəni ailə neyməti verməklə onun üstün edir. Bir müsəlman ailə verməklə onun qədir qiymətini bilsin. Ərin dərəcəsi, məkanısını bilsin, heç vaxt onu aşağılamasın. Əksinə həmişə öz yanında, uşaqlarının yanında və hər kəsin yanında ərini yüksək qorusun. Amma baxarsan cahiliyyə, qadınlarda olan özü aşağılaya bilir, kimlərisə yanında da aşağılaya bilir, kimlərisə aşağılamağı öyrədə də bilir. Bugün də asanlaşır bu işlər. Seriallarla, internetlə, filanlarla. Əvvəlcə ancaq dedikodu bir məclisə toplaşanda olurdu. Çalışırdın, tövsiyə edirdin, olmasın dedikodusu, qeybəti filanı, amma indi asanlaşır. Qeybət evlərin içindədir. Hər dəqiqə öz yanında daşıyır. Xəbərin yoxdur sənin, o gecə gündüz onun içindədir. Ağır məsuliyyət. Düzgün idarə etmək çox ağır məsuliyyətdir. Xüsusən bugünkü gündə, bu fitnələr dövründə. Düzgün idarə etmək, düzgün nəsiyyətli olmaq, düzgün tərbiyə etmək. Ona görə Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun buyurur. Qadınlara tövsiyə edin, nəsiyyət edin, başa salın. Heç kəs düşünməsin ki, mənim qadınım salihədir, yaxşıdır, bitdi. Və belə də davam edəcək, belə deyil. Gərək davamını öyrənəsən və öyrədəsən. Buyurur ki, qadınlara tövsiyə edin. Həqiqətən qadın qabrıqadan yaranır və onun ən əyri hissəsi baş hissəsidir. Əgər istəsən, güzəldəsən, sındıracaqsən. Baxın, düzəltmək də şiddətlə olmur. Və yəqin hər kəs də bunu, təbii ki, güc çatanları, bunu yoxlayıblar, düzəltməyi alınmayıb. Təbii ki, mümkün deyil. O demək deyil ki, hansısa bir vaxta şiddətli olmaq olmaz, yox. Şiddətin də öz yeri var. Qadın ərinin o əzmini, o möhkəmliyini bilməlidir, tanımalıdır. Əslində elə salih qadınlar ərləri ona görə çox sevirlər ki, ərləri şiddətləri də var yeri gəlində lazım olanda. Amma istəsən ki, tam düz eləyəsən, sındıracaqsən. Həmişə şiddətli, həmişə ona sərt olmaz. Başqa bir hədisdə Peyğəmbərimiz ona Allahın salavatı da olsun buyurur ki, şüşələrlə ehtiyatlı olun. Amma başını başına buraxsan buyurur, ona Allahın salavatı da olsun,
elə əyri qalacaq. Yəni öz əyriliklərində, öz naqisliyində, dində, imanda, zəifliyində, öz nankorluğunda. Lakin, əksə sonda yenə buyurur Allah Rəsulu, ona Allahın salavatı salam olsun, lakin qadınlara tövsiyyə, davamlı olaraq öyrətmək, davamlı baş salmaq, onun üçün öyrənməlisən imanda, gözəl şəkildə tətbiq etməlisən. Yəni, mümkün deyil ki, bir ailə həyatını balaca bir məclisdə əhatə olunsun, o tam şəkildə başa salınsın. Və insan bundan götür, iki kəlməni götür, get sənin bütün həyatın artıq gül, çiçək, xoşbəxtçilik olsun, belə mümkün deyil. Lakin, gərək davamlı olaraq öyrənəsən və gözəl şəkildə tətbiq edəsən. Və bu qarşılıqlı olmalıdır. Ona görə əvvəlcədən seçəndə yaxşısını seçmək lazımdır. Dinində möhkəm olanı, bu da Allah Rəsulunun, buna Allahın salavatı və salamı olsun tövsiyəsidir. Ki, qadın dörd şeyinə görə evlənilən sadalayır və sonra buyurur ki, sonunda və dini möhkəm olanını, dini salih olanını evlənir. Önəmli olan budur. Çünki əgər qadın salihə olmazsa, o öz ərində fasid edir. Zaman zaman xəbəri olmaz özünün. Əgər məsələlər bitsin, ayrılsınlar. Və qadınlarda bu istək daha sürətlidir, daha tezdir. Hər dəqiqə ayrılmaq fikrinə düşə bilər. Hər bir anda. Ona görə Allah subhanahu taala talaq hökmünü də heç qadınlara verməyib. Qadın tələb edə bilər. Amma talaq verə bilməz. Amma kişi daha çox ailə canlıdır, daha çox ailəni qorumaq istəyir. Daha çox köhnə dəyərləri düşünə bilir. Qadının o həddinə çatanda nə köhnə dəyər, nə tez dəyər. Ona görə o həddə çatdırmayacaqsan. Xoş rəftarı həmişə üstün tutacaqsan. Çünki xoş rəftar görməsə, iki qat, bəlkə iki qat çox az dedim. Çox-çox qatını görəcəksən əvəzinə. Ona görə, bilmirəm, evlən qardaşımız kimdir? Soruşdum, bayaq. Allah sonra qardaş, sənə xoşbəxt desin bu dünyada, afətdə də. Və bunu həm özümüzə, burada onlara və cəmi müsəlmanları diləyirəm. Amma bu məsuliyyəti düzgün yerinə yetirmək üçün həm sən, həm də hamımız Allah Rəsulunun, ona Allahın salavatı və salamı olsun, sünnəsini, İslamı gözəlcə öyrənməliyik və gözəlcə tətbiq eləməliyik. Nə çox rast gələrsən ki, gözəl tətbiq edənlərdə hələ gözəl alınmayıb. Bir də qaldı ki, insan gözəl tətbiq eləməsə. Gərək var qüvvənlə, yəni vaxtıvı sərf eləsən elm almağa, dini bilgilər, xüsusən məsul olduğun işlən, bir insan əgər məsələn həccə getmirsə, onun həccə öyrənməyə vacib deyil ona. Amma gedirsə artıq vacib olur. Və sən bugün əgər evlənirsənsə və kimsə evlidirsə, ona vacib ki, ailəlik həyatını, onun xırdalıqlarını, incəliklərini öyrənsin, qadının haqlarını öyrənsin, öz haqlarını öyrənib qadına öyrətsin, övlad haqlarını, valideyn haqlarını bilsin ki, heç birini taqdalamasın. Əslində, biraz Hicə ilə danışmaq istəyirəm, amma deyilsən, çox oldu. Ona görə, inşallah, sahib qardaş davam edər. Həmən bundan kifayətlənim və sonda yenə qardaşımıza və hər bir müsəlmana dünya və ahirət səadətini diləyirəm. Subhanallah və bihamdih və əşhədən ilə əstəğfirullah.